Bugündən İslam Əməkdaşlıq Təşkilatının Ermənistanın Azərbaycana qarşı təcavüzünə dair təmas qrupuna daxil olan ölkələrin daimi nümayəndələrinin Azərbaycana səfəri başlayıb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə bugün nümayəndə heyətinin Ermənistan tərəfindən törədilmiş müharibə cinayətləri ilə tanışlıq məqsədi ilə Gəncə şəhəri və işğaldan azad olunmuş Ağdam rayonuna səfəri baş tutacaq. İslam Əməkdaşlıq Təşkilatının təmas qrupunun nümayəndələrinin ölkəmizə səfəri çərçivəsində müxtəlif dövlət qurumlarında görüşləri də nəzərdə tutulur.